Bu ilin 9 ay ərzində 1963 sahibkara 90 milyon 200 min manat güzəşli kredit verilib. Bu göstərici ötən ilin müvafiq dövrü ilə müqayisədə daha çoxdur. İqtisadiyyat Nazirliyi yanında sahibkarlığın inkişafı fondundan bildirilib ki, 2021-ci ildə kredit alan sahibkarların ümumi sayı cəmi 1902 nəfər idi. Qeyd edək ki, güzəşli kredit götürən 1963 sahibkardan 1953-ü kiçik və orta sahibkarlıq subyektlərinin nümayəndələri olub. Kreditlərin iqtisadiyyatın sahələri üzrə bölgüsünə nəzər salsaq, verilmiş kreditlərin 68,6% kənd təsərrüfatı məhsullarının istehsalı və emalının payına düşmüşdür ki, bu da ölkədə ərzaq təhlükəsizliyinin təmin olması baxımından xüsusi yer tutur. Digər yerlərdə sənaye məhsullarının istehsalı emalı, xidmət sahələrinin maliyyələşdirilməsi və turizm sektoru durur. Kreditlərin regionlar üzrə bölgüsünə nəzər salsaq, fond tərəfindən verilmiş kreditlərin 83% məhz Respublikanın regionlarında fəaliyyət göstərən sahibkarların layihələrin maliyyələşdirilməsinə verilmişdir.